Almanya Bundestagının Hüquq Siyasəti Komitəsinin sədri Elizabeth Winkelmayr Becker'in rəhbərlik etdiyi nümayəndə heyəti Milli Məclisdə olub. Görüşdə Milli Məclisin sədri Sahibə Qafarova regionda mövcud vəziyyət, Azərbaycanla Ermənistan arasında sülh prosesinin perspektivləri barədə məlumat verib. Sahibə Qafarova Münxendə Azərbaycan prezidenti, Ermənistan baş naziri, eləcə də Almanya kansleri arasında keçirilən görüşdə rəsmi Berlinin neytral mövqeyinə diqqət çəkib. Görüşdə həmçinin əməkdaşlıq, parlamentlərarası münasibətlər, eləcə də digər məsələlər ətrafında fikir mübadiləsi aparılıb.